Sağlamlığını qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərini izləyirsiniz. Studiyada sizinlə mənəm Günel İbadova. Baxaq görək, bugün dünyada və ölkədə hansı vacib tibb xəbərləri baş verib. Xatırladım ki, xəbərlərə Baku City Hospital'ın baş sponsorluğu ilə baxırsınız. Uzun müddətdir apardığımız mübarizə nəhayət ki öz nəticəsini verdi. Buna görə əsasən həkimləri, qeyri-hökumət təşkilatlarının üzvlərini və eyni zamanda media üzvlərini ürəkdən təbrik edirəm. Mənə elə gəlir ki, ölkəmizdə bir çox qan xəstəliklərinin səbəbi məhz bu qohum evlilikləri idi və yeni qərarla qohum evlilikləri artıq qadağan olunacaq. Xəbəri oxuyum. Azərbaycanda ikinci və üçüncü dərəcəli qohumluğu olan şəxslərin nikahının qadağan edilməsi üçün qanunvericilikdə dəyişiklik edilməsi məsələsi ciddi şəkildə müzakirə olunur. Prezident Administrasiyasının Qanunvericilik və Hüquq Siyasətinin Şöbəsinin Qanunvericiliyin İnkişafı Sektorunun Müdürü Rüstəm Qasımov martın 12-sində qohum nikahları ilə bağlı ictimai müzakirədə çıxış edərkən bunu bildirib. Ümid edirəm ki, qanunun müzakirəsindən sonra bütün Milli Məclis üzvləri tərəfindən qəbul olunar və artıq ölkəmizdə qohum evlilikləri bitər. Çünki bu bizim genofondumuzun inkişaf eləməyi üçün çox vacibdir. Bu xəbərlə bağlı əlbəttə bir çox mütəxəssislər çıxış elədilər, fikirlərini bildirdilər, amma biri diqqətimi çəkdi ki, hüquqşünaslardan biri demişdi ki, çox güman ki, qohum evlilikləri vətəndaş nigahlarına yol açacaq. Çünki bir-birini sevən qohumlar, xala qızı, dayı qızı varsa, onlar rəsmən ailə qura bilməyəcəklərsə, gedib bir yerdə yaşayacaqlar, amma nikah bağlamayacaqlar. Bu da gələcək uşaqların hüquqlarına çox ciddi zərər gətirəcək. Əlbəttə, müzakirə olunması məsələdir, amma düşünək ki, millət vəkilləri ölkəmiz, xalqımız və genofondumuz üçün ən vacib və ən xeyirli olanı qəbul edəcək. Ramazan ayı boyunca təbib öz sosial şəbəkə səhifələrində Ramazan günü üçün müxtəlif mütəxəssislərdən fikirlər alacaq və necə qidalanmalıyıq sualını cavablandıracaq. Xeyirli olsun deyirik. Biz də Səhiyyə Televiziyası olaraq bütün oruç tutanlara Allah niyyətinizi qəbul etsin deyirik və xoş Ramazanlar. Təbib Ramazan ayı ərzində sosial şəbəkə hesabında sağlam rubrika edəcək. Bu layihə çərçivəsində sağlam qidalanma ilə bağlı tövsiyələr, təbib məsləhəti və tibbi məlumatlar təqdim ediləcək. Qurum layihənin ilk məsləhətlərini təqdim edib. Həkim mütəxəssislər bildirir ki, Ramazan ayında sağlamlığı qorumaq üçün düzgün, balanslı qidalanma şərtdir. Xüsusilə imsak və iftarda tərkibində maye olan qidalara üstünlük vermək, iftarda qəbul etdiyiniz qidaları yaxşıca çeynəmək, aramla yemək, su ehtiyacını təmin etmək, quru paxlalı, tərəvəz və ya qatıq ilə hazırlanmış şorbalar, süd və süd məhsullarından istifadə etmək məsləhət görülür. Bəzi insanlar imsakda qidalanmır və ya bir stəkan su içməklə kifayətlənir. Bu, tamamilə yanlışdır. İftardan 1-2 saat sonra piyada gəzməyiniz həzmə köməklik göstərəcək, zəifləyən metabolizmanı sürətləndirəcək. Qeyd edək ki, həkimlər hamilə, şəkər, ürək-damar sistemi ilə bağlı xəstəliyi olan, xroniki xəstəliklərdən əziyyət çəkən, yetkinlik yaşına çatmayan şəxslərin kimyəvi terapiyaya müraciət edən xərçəng xəstələrinin oruç tutmasını məsləhət görmür. Allah orucunuzu qəbul eləsin. Oruç tutan vaxtı ac qalırıqsa, qara ciyər buna necə reaksiya verir? Sualın cavabı maraqlıdırsa, Baku City Hospitalın həkimi Türkan Aliyarovanı dinləyək. Gün ərzində 16-18 saat ac qalmaq insanın ömrünü uzada bilər. Amerika Birləşmiş Ştatlarının John Hopkins Universitetində aparılan bir araşdırmadan sonra alimlər bu qənaətə gəlib. Bəs ac qalanda qaraciyərdə hansı proseslər baş verir? Bu sualla bağlı gastroenteroloq, hepatoloq Türkan Aliyarova danışıb. Biz bilirik ki, qaraciyər orqanizmamızda nə qədər həyati vacib funksiyaları həyata keçirir. Bunlardan biri də odur ki, qaraciyər glikogen deposudur və dolayısıyla biz ac olduğumuz durumlarda bizim enerji qaynağımız qaraciyərdədir. Qan şəkərinin miqdarı isə qana keçən glukoza ilə qandan ayrılan glukozanın miqdarları arasındakı balans hesabına tənzimlənir. Əgər qan şəkəri yüksəldiyində qaraciyər tərəfindən artıq miqdardakı şəkər alınır. Qan şəkəri düşdüyündə isə qana verilən
qlukozanın miqdarı, yəni şəkərin miqdarı artır. Və vücuda girən şəkərin 5% dərhal qaraciyərdə qlikogenə çevrilir, 30-40% isə yağa çevrilir. Qlukozanın digər qismləri isə əzələlərdə və bir digər toxmalarda parçalana bilirlər. Aclıqda nə baş verir? Aclıqda qaraciyər bu topladığı qlikogeni parçalayır və qala qana qlukoza verir, amma uzun süre aclıq dönemlerinde isə artıq bu qlikogen depoları tükənməyə başlayır və nəticədə qaraciyərdə qlukozanın, yəni şəkərin sintezi artmağa başlayır. Beləcə qaraciyər uzun sürən aclıq dönemlerinde belə şiddətli bir qan şəkərinin düşməsinə, yəni hipoqlisemi deyirik, ona mane ola bilir. Ayrıca karbohidratların həzm məhsulları olan qalaktoz və fruktoza da qaraciyərdə qlukozaya çevrilir. Amma bu son irəli evrə qaraciyər xəstələrində, məsələn siroz xəstələrində qaraciyər bu işin öhdəsindən gələ bilmədiyinə görə qısa sürəli aclıqlarda, yəni qısa müddətli aclıqlarda belə xəstələrdə qan şəkərinin aşağı düşməsini müşahidə edə bilirik. Hepatoloq qeyd edib ki, qara ciyərimiz nə qədər sağlam olsa, ac olduğumuz zaman bir o qədər aktiv qala bilərik. Həyatdan düz bir ay ərzində kənardan qalan ekranda gördüyünüz bu pasiyent həkimlərin peşəkarlığı sayəsində ömrünü davam eləməyə başlayıb. Bir aydan sonra komadan klinik tibbi mərkəzdə oyanan xəstənin hekayəsini dinləyək. Klinik tibbi mərkəzdə daha bir xəstə uzun müddət komada qaldıqdan sonra həyata qaytarılıb. Yol nəqliyyat hadisəsi nəticəsində ağır xəsarət alan 30 yaşlı vətəndaş 31 yanvar 2024-cü il tarixində klinik tibbi mərkəzin təcili və təxirə salınmaz tibbi yardım şöbəsinə daxil olub. Qəbul edilərkən ağır və dərin koma vəziyyətində olan xəstə dərhal süni tənəffüs aparatına qoşulub. Kompüter tomoqrafiyasından sonra xəstəyə beynin sol tərəfində beyin daxili qanama, intraserebral hematoma, kəskin subdural hematoma diagnozu qoyulub. Xəstə təcili əməliyyata alınıb. Xəstə üzərində sol tərəfli dekompressiv hemikraniyaktomiya əməliyyatını kliniki tibbi mərkəzin uzman neyrocərrahı Nicat Bayramlı icra edib. Reanimasiyadan palataya köçürülən xəstənin vəziyyəti hazırda qənaət bəxşdir. Yaxın günlərdə evə buraxılması planlaşdırılır. Amerika alimlərinin yeni kəşfi bir çox valideynlərin ürəyini rahatlatacaq. Onlar bir daşla iki quş vurmuş olacaq. Məsələ burasındadır ki, uşaqların ürəyini süni simulyasiya eləyən aparatlar kifayət qədər bahalıdır. Eyni zamanda valideynlər övladlarının ürəyini hansısa bir aparatın idarə etməyindən də narahatdılar. Bu yeni kəşf valideynlərin həm maddi olaraq bir xeyli rahatlamağına səbəb olacaq, çünki həddindən artıq bahalı olan cihazları almağa ehtiyac qalmayacaq, həm də uşaqlar onun ürəyini hansısa bir cihaz yox, öz beyinləri idarə edəcək, detalları xəbərdə biləcəksiniz. Mürəkkəb ürək əməliyyatlarının sayı artdıqca tez-tez kardiosimulyator və daha çox cərrahi əməliyyat tələb edən aritmiya forması olan əməliyyatdan sonra ürək blokadası halları artır. Ürək blokadası ürəyin döyüntüsünü idarə edən hüceyrələr və elektrik siqnalları zədələndikdə baş verir. Boston Uşaq Kardiostimulyatoru və ICD proqramının direktoru Douglas Ma kardiostimulyator olan uşaqların valideynlərinin narahat olduğunu bildirib. Övladlarının ürəklərini idarə edən maşın ideyası valideynlərdə şübhə yaradır deyə o bildirib. Kardiosimulyatorlar ehtiyacı azaltmağa hədəfləyən Boston uşaq həkimləri ürək cərrahiyyəsi üçün çətin keçirici toxumları müəyyən edə bilən və ürək blokadasını potensial olaraq azalda bilən iki yeni yanaşma yaradıb. Yeniliklər artıq xoş nəticələr verir. Benderson Ailə Ürək Mərkəzinin ürək cərrahı Aditya Kaza bildirib ki, onlar ürək blokunun qarşısını tam ala biləcəklər. Amma təəssüflər olsun ki, kardiosimulyatordan bir dəfəlik imtina edə bilməyəcəyi, çünki bəzi pasiyentlər üçün onun mövcudluğu vacibdir deyə həkim bildirib. Kaza və onun tədqiqat qrupu başqa bir göz növü əyilə bilən kiçik ölçülü konfokal mikroskop kəşf edib. Mikroskop cərrahın əlinə rahat şəkildə oturur və toxumaya yüksək ayırd etmə ilə baxmağa, fokusdan kənar işığın qarşısını almağa və toxuma yerini dəqiq təyin etməyə kömək edən perspektiv yaratmağa imkan verir. Kazinin komandası konfokal mikroskopun sınaqlarını davam etdirir. 2022-ci ildən Kaza və digər Boston ürək cərrahları 27 xəstə üzərində cərrahi əməliyyatların aparılmasına necə kömək etdiyini elmi jurnallarda təfərrüatları ilə dərc ediblər. O vaxtdan bəri texnologiya 43 əlavə əməliyyatda istifadə edilib. Artıq ürəyiniz ağrıyırsa, kardioqrama etdirməyə heç bir ehtiyac qalmayacaq. Sadəcə nəfəs verməklə probleminiz nədir bilmək olacaq. Elm texnika inkişaf elədikcə işimiz daha da rahatlaşır.
Dünyada ilk olarak Türk alimlerinin inkişaf etdirdiği elektron burun ile ürək xəstəlikləri tənəffüs yolu ile diagnoz edilə biləcək. Bu üsulu Hitit Universitetinin Elektrik və Elektronika Mühendisliyi Kafedrasının müəllimi Dr. Qaradəniz və Texniki Universitetdən Dosent Bilgehan Tozlu hazırlayıb. Araşdırmada elektron burun ile ürək xəstəliklərinin diagnozunda %97% müvəffəqiyyət əldə edilib. Belə ki, bu araşdırmaya könüllü olarak katılan insanlar onlara verilən 10 litrlik bir dəfəlik steril torbaları, steril ağızlıqlardan istifadə edərək nəfəsləri ilə doldurublar. Bu çantalardakı nəfəslər içərisində qaz sensorları olan elektron burun vasitəsilə kompüterdə məlumat kimi qeydə alınıb. Beləliklə, tədqiqatı uğurlu saymaq olar. Övladlarınıza xüsusən də Barbie kimi uzun saçlı gəlinciklər alırsınızsa, bu xəbər sizin üçündür. Baxın, görün, uzun saçlı oyuncaqları az yaxşılı uşaqlara verəndə nəticəsi nə olur? Uzun saçlı gəlinciklər uşaqlar üçün ciddi təhlükə yarada bilər. Bunu Rusiya Uşaq Elmi Tədqiqat Klinik İnstitutunun pediatri Yekaterina Pasnova bildirib. O qeyd edib ki, uşaqlar gəlinciklərin başından qopan uzun saç tellərini uda bilər. Əgər bu tellər kifayət qədər uzun və qalındırsa, o zaman uşaqda boğulma olur. Pediatr uşaq oyuncaqlarının, eləcə də aksesuarlarının vəziyyətinə nəzarət etməyi tövsiyə edib. O uşaqlara daha çox qısa saçlı gəlinciklər almağı məsləhət görür. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın baş sponsorluğu ilə baxdınız. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.